Salam dostlar, mən bugünlər sizlərlə IP təsbiti necə eləyir, onu göstərəcəm. Bunun üçün əvvəlcədən bir dənə sizə bir şey deyim ki, bu IP təsbitindən kompüter xətləmək falan, interneti nə bilim söndürmək, yandırmaq, bundan çoxsu yalandır. Çünki biz IP təsbitindən kompüter, yəni ki, kompüter söndürüb yandıra bilərik, amma bu IP təsbitini də, yəni ki, bizim hansı roadmapdan, yəni ki, hansı şirkətdən internet götürdüysə, o bizim IP-lərimizi gizlir və həmin nəsə olduqda o IP-ləri ancaq polisə və ya başqa dövlət işlərinə verə bilər. Nəsə, başlayaq. IP təsbiti ilə çox adam internetdə bəzi uşaqlar deyir ki, sən kompüteri hackləyərəm, yerini təsbit edərəm. Bunlar yalandır. Yəni kompüteri hackləyərəm ola bilər, amma yerini təsbit edərəm o yalandır. Hər nəsə, buradan gəlirik ox şərəsi yazılan yerə, mor yazılıb daha doğrusu. Burada gəlirik aşağıya, show original. Aşağı düşürük və burada gördüyünüz kimi böyük bir yazı var. Bunu kopyalayırıq və saytımıza gəlirik. Burada yapışdıra basırıq və analiz lidera basırıq. Gördüyünüz kimi gəlirik aşağı. Gördüyünüz kimi baxın, client IP. Bu IP baxın. Bu bu mənə gələn email IP-sidir. Yəni ki, mənə kim e-mail göndəribsə, həmin adamın IP-sidir bu. Bu IP-ni biz götürüb yer taparam deyənlər, onlar yalandır, çünki inanmayın. IP-ni tapsa o problem deyil, yəni ki, IP-lə eləmək olur, amma yer təsbiti falan olmur. Dostlar, mənim videom bu qədər idi. Sizə bir də bildirim ki, IP təsbiti ilə yer tapmaq olmur. Yəni, kimsə sizə desə ki, IP-lə sən yer taparam, bilin ki, o yalandır. Çünki o elə şeylər, yəni ki, IP-mizi tapa bilər həmin adam, amma bizim IP-lərimizin də gizli yerlər, zatlar hamısı gizlidir. Mən Super Online işlədirəm, Super Online-da mənim IP-im var. IP-mən, yəni ki, yerim, hər şeyim var orada, nömrəm və s. Amma ki, bunu hər adama vermirlər onlar. Yəni ki, onların gizli bilgilərdir bunlar. Onlarda 1 milyon istifadəçisi varsa, kimsə internetdən girib onlardan istəsə, təbii ki, verməyəcəklər. Amma yəni ki, polis zat əlbəttə götürə bilər. Nəsə dostlar, bu qədər mənim videom. Əgər nəsə IP-dən nəsə sual və ya qaranlıq nəsə qaldısa, onu məndən soruşa bilərsiniz, cavablayacağım. Videonu like eləməyi, koment atmağı, kanala abunə olmağı unutmayın. Sağ olun, sağ olun.